Günüz uğurlu olsun, dəyərli izləyicilər. Yanıtmaç savaşı verilişi ilə qarşınızdayıq. Əvvəlki verilişlərdə də bildirdiyimiz kimi, yanıtmaç savaşının verilişimizin əsas məqsədi şagirdlərin nitq qabiliyyətini daha da artırmaq, onların zehni təfəkkürünü inkişaf etdirməkdir. Savaşçılarımızı və azərkeşlərimizi daha da gözlətmədən buyurun savaş meydanına. Savaşçılarımız artıq savaş meydanındadır. Sağ tərəfimdə mənim Aleksevka tam orta məktəbi və sol tərəfimdə isə Quba rayon texniki təmayüllü liseyin savaşçıları əyləşib. Özünüzü tanıdın. Mən Mürşidova Təranə, Aleksevka məktəbində oxuyuram. Bugün 7-ci sinifdə oxuyuram və dərslərimi çox sevirəm. Boş vaxtlarımda daha çox kitab və rəsimlə məşğul olurum. Çox sağ ol, çox gözəl. Mən Hüseynov Nərman, texniki təmayüllü liseydə oxuyuram. Texniki təmayüllü liseyin 8-ci A sinifində oxuyuram. Əsasən boş vaxtlarımda daha çox kitab oxumaq və mahnı oxumaq xoşlayıram. Çox gözəl. Elə isə mən sizi çox da gözlətmədən oyunumuzun qaydaları ilə daha yaxından tanış edeyim. Diqqət ekrana. Yanıtmaç savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıtmaç deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıtmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıtmaç savaşının aparıcısının dediyi yanıtmacı təkrar edəcək. Savaşçısı yanıtmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Qaydalarımız aydındır uşaqlar. Elə isə başlayaq. İlk olaraq sən başlayacaqsan. Yanıtmacın hazırdır. Hazırsan? Bəli. Başla. Zamanın samanlığından saman gəlincə, samansız zamanın samansızlığından canı çıxdı mı? 3.38 saniyədə dedi. Hazırsan? Bilirsən bu yanıtmacı. Bilmirsənsə bir şansın var ki, yanıtmacı sənə asla bir şəkildə başa salsın. Asla bir şəkildə rəqib komandanın iştirakçısına başa sal. Zamanın samanlığına saman gəlincə, samansız zamanın samansızlıqdan canı çıxdı mı? Hazırsan? Bilmirsən? Xeyr. Elə isə onda xal Quba rayon texniki təmayüllü liseyə gedir. Təbrik edirəm. Sənin yanıtmacın hazırdır? Bəli. Hələ məyus olmağa dəyməz, qabaqda neçə yanıtmaclar var. Hazırsan? Elə isə başla. Göy ala qara qardaş, mən səninlə qardaş, sən mənimlə qardaş olsan da mən səninlə qardaş olacağam, olmasan da mən səninlə göy ala qara qardaş olacağam. 5.44 saniyədə dedin. Sən hazırsan? Bu yanıtmacı. Bəli. Bilirsən bu yanıtmacı. Bəli. Təkrarlamaq ehtiyac yoxdur. Elə isə başla. Ay göy ala qarğa qardaş. Mənim də dost, mənim qardaş olmaq istəyirsən. Bir şans təkrarlamaq istəyirsən. Təkrarlama şansın var. Hazırsan? Sakitləş. Narahat olma. Hazırsan? Elə isə başla. Ay ala qarğa qardaş. Mənimlə qardaş olsan da mən səninlə qardaş olacağam və mən olmasan da səninlə göy ala qarğa qardaş olacağam. 7.97 saniyədə sən bu yanıtmacı dedin və həm də bəzi səhvlər də bizim əsas məqsədimiz düzgün də deməkdir. Başlanğıcında da yanıtmacı yoldaşının dediyi şəkildə, rəqibinin dediyi şəkildə demədiyin üçün xal Aleksevka tam orta məktəbinə verir. Sənin digər yanıtmacın hazırdır? Bəli. Hazırsan? Elə isə başla. Bizim damda var 5 boz başlı 5 boz ördək. Sizin damda var 5 boz başlı 5 boz ördək. Sizin damdakı 5 boz başlı 5 boz ördək. Bizim damdakı 5 boz başlı 5 ördəyə. Siz də bizim kimi 5 boz başlı 5 boz ördəksiniz demiş. 12.6 saniyədə dedin. Hazırsan Tərənə? Təkrarlama şansı var.
Bəs sən təkrarla yoldaşınca? Bizim damda 5 boz başlı, 5 boz ördək var. Sizin damda 5 boz başlı, 5 boz ördək var. Sizin damdakı 5 boz başlı, 5 boz ördək, bizim damdakı 5 boz başlı, 5 boz ördəyə, siz də bizim kimi 5 boz başlı, 5 boz ördəksiniz demiş. Hazırsan? Bəli. Elə isə başla. Bizim damda 5 boz başlı 5 boz ördək var. Sizin damda da 5 boz başlı 5 boz ördək var. Bizim damdakı 5 boz başlı 5 boz ördək, sizin damdakı 5 boz başlı 5 boz ördəyə, biz də sizin kimi 5 boz başlı 5 boz ördəyə demiş. 12.62 saniyədə dedin. Amma həm səhv dedin, həm də yoldaşının dediyi şəkildə, rəqibinin dediyi şəkildə təkrarlamadın. Ona görə də xal Quba rayon texniki təmayili hissəyir. Növbəti yanıtmacın hazırdır? Bəli. Hazırsan? Hazır olma, rahat olma. Hazırsan? Elə isə başla. Haqqaqqaya gedmiş, haqqaqqadan haqqını istəmiş, haqqaqqaya haqqını verməyincə haqqaqqadan haqqına gelmiş. Afərin, 3.40 saniyədə bu yanıtmacı çox gözəl şəkildə dedin. Hazırsan? Bəli. Təkrarlamaq ehtiyac var? Xeyr. Elə isə başla. Haqqaqqaya getmiş, haqqaqqadan haqqını istəmir, haqqaqqına haqqını verməyəcək, haqqaqqına haqqına gəlmiş. 3.75 saniyədə sən bu yanıtmacı dedin və sən bu yanıtmacı 3.40 saniyədə dediyin üçün xal Aleksevka tam orta məktəbinə verir. Və belə, birinci turumuzda iki yanıtmacı, hər ikinizin də xalları bərabər olduğu üçün mən bir yanıtmacı deyəcəm və bu yanıtmacı siz təkrar edəcəksiniz. Hazırsınız? Bəli. Dilim dilim olasın, ay dilim, dilim dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. İlk olaraq kim başlamaq istəyir? Təkrarlaya da bilərəm yanıtmacı. Təkrarlayayım. Dilim dilim olasın, ay dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. Hazırsınız? İlk olaraq hansınızdan başlayayım? Hazırsan? Bir də təkrarlayayım. İki yarışmacımıza da, iki savaşçımıza da qaranlıq qaldı. Dilim dilim olasın, ay dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. Hazırsan? Bəli. Elə isə başla. Dilim dilim olasan, ay dilim, sənə dedim dinmə, dedim dinmə. Ay. Hazırsan, bir də demə şansın var. Dindim. Hazırsan, bu son şansındır, yaxşı dəyərləndir. Dilim dedi, dinməz idim. Hazırsan? Böyle. Elə isə başla. Dilim dilim olasan, ay dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim məndə. 4.50 saniyədə dedin. Sən hazırsan? Elə isə başla. Dilim dilim olasan, ay dilim, dilim dedi, dinməz idim, dinməz idim. Yox, səhv dedim, bir şans da verə bilərik, çünki rəqib yarışmaçıya şans verdim. Sənə də verə bilərəm şansını. Hazırsan? Özündə hazırlaş. Hazırsan? Bəli. Elə isə başla. Dilim dilim olasan, ay dilim, dilim dedi, dinməz idim, dindirdilər, dindim. 2.91 saniyədə dedim. Amma hələ sevinməyin, çünki yanıtmacı tam şəkildə demədi. Yanıtmacı tam şəkildə, düzgün şəkildə demədiyini üçün xal Aleksevka tam orta məktəbinə verilir. Birinci turumuzun qalibi Aleksevka tam orta məktəbinin savaşçısı oldu. Bir neçə saniyə sonra ikinci turdayıq. Artıq biz ikinci turumuza keçid almışıq. Birinci turumuzun qalibi Aleksevka tam orta məktəbinin savaşçısı oldu. Və biz gəlin ikinci turun savaşçılarını daha yaxından tanıyaq. Özünüzü tanıtın. Mən Manaf Ulubahar, 7C sinif şagirdiyəm. Aleksevka kənd tam orta məktəbində oxuyuram. Boş vaxtlarımda kitab oxumağı və yaxud dərslərimi daha da yaxşı işləməyi öyrəşirəm. Aha, mən Mirzə Vilqari Qoşqara qızı, Quba şəhər texniki təmayili liseyin 9-cu sinif şagirdiyəm. Əlavə məşğuliyyət kimi rəsim çəkməyi və dahi şairlərimizin şeirləri ilə dərindən maraqlanmağı çox sevirəm.
Çox gözəl. Elə isə ikinci turumuza başlayaq. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Və oyunumuzun qaydasına əsasən ilk yanıltmacı keçən turun, birinci turun qalibi olan Aleksevka tam orta məktəbinin savaşçısı başlayacaq. Hazırsan? Bəli. Elə isə başla. Getdim gördüm bir dədə 7 qara qaşqa təpəsizliyə keçib var. 7 qara qaşqa təpəsizliyə keçib. Mənim 7 qara qaşqa təpəsizliyə keçməyi gördüm. Dedi sən o 7 qara qaşqa təpəsizliyə keçib. Mənim 7 qara qaşqa təpəsizliyə keçib. 7 qara qaşqa təpəsizliyə basdı. 10.87 saniyədə bu yanıltmacı dedin. Hazırsan? Yoxsa şansın var ki təkrarlasın? Hazırsan? Bəli. Elə isə başla. Getdim gördüm bir dərdə 7 qara qaşqa təpəsə şəkil keçib. Dedim 7 qara qaşqa təpəsə şəkil keçib. Mənim o 7 qara qaşqa təpəsə şəkil keçimi görməmsən. Dedi o 7 qara qaşqa təpəsə şəkil keçir. Mənim o 7 qara qaşqa təpəsə şəkil keçimi 7 qara qaşqa təpəsə şəkil balsıdır. Çox gözəl şəkildə dedin. 12.65 saniyədə dedin. Və xal Aleksevka tam orta məktəbinə gedir. O çünki sürətlə 10 saniyədə dedi və məyəs olmağa dəyməz, elə qabaqda yantmacınız var. Sən yantmacın hazırdır? Bəli. Hazırsan? Bəli. Elə isə başla. Getdim gördüm bir dədə 2 kar kökü kürtəki batışı. Aha, olar. Hazırsan? Hazırım. Getdim gördüm bir dədə 2 kar kökü kürtəki batışı, 2 kar kökü kürtəki bir, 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 2 kar kökü kürtəki bir. 7.65 saniyədə çox gözəl şəkildə dedin. Ehtiyac var təkrarlamağa? Xeyr, bilirəm. Bilirsən. Hazırsan? Bəli. Başla. Getdim gördüm bir dədə 7 qara bir də başdan başla başqasını qarışdırın 2 kar kökü kürtəki. Hazırsan? Başla. Bas. Sən başlama basacaq. Getdim gördüm bir yerdə 2 kar kökü kütü kirpi var. Erkək dişi kar kökü kütü kirpi, erkək kar kökü kütü kirpi, birdən gürgün yamaladasa dişi erkək kar kökü kütü kirpi, dişi kar kökü kütü kirpinin gürgünü yamayır. 9.22 saniyədə və İlqarə bu bir xal Qubar rayon texniki təmayüllü liseyinə gedir. Təbrik edirik. Digər yanıltmacın hazırdır? Bəli. Hazırsan? Bəli. Başla. Dadaş dəmirin dalanlarını damın dalında döydü. Dedi, dadaş da dalanların dalına döymə. Dedi, dadaş dəmirin dalanları damın dalındakı darları dağıtdığı üçün danalar döyəcəyəm. 8.13 saniyədə bu yanıltmacı dedin. Biraz təkrarlamaq. Təkrarlamağa ehtiyac var. Asta bir şəkildə təkrarla rəqibin üçün. Dadaş da dəmirin dalanlarını damın dalında döydü. Dedi, dadaş da danaların dalına döymə. Dedi, dadaş da dedi, dəmirin danaları damın dalındakı darları dağıtdığı üçün danaları döyəcəyəm. Hazırsan? Elə isə başla. Dadaş da damın dalındakı danaları təkrarlamaq istəyirsən? Elə isə hazırsan? Başla. Dadaş da dəmirin damlarını damın dalındakı damın dalında daşlama dedim. Dedi dəmirin danaları damın dalında darılara dağıtdığı üçün. Deyə bilmədiyiniz üçün xal Aleksevka tam orta məktəbinə verilir. Təbrik edirik. Sən öz yanıltmacın hazırdır? Bəli. Hazırsan? Bəli. Elə isə başla. Kəlmi kəndində kəlmi kişi kərkili kəlmi kəsərkən kətəkəlinin kəlləsini kəsdi. 2.84 saniyədə bu. Olar ki, bir də təkrarlasın yavaş-yavaş. Hə, olar. Şansın var. Kərim... Elə isə başla, təkrarla. Kərimli kəndində kərim kişi kərkili kəlmi kəsərkən kətəkəlinin kəlləsini kəsdi. Hazırsan? Bəli. Başla. Kərimli kəndi Kərim kişi Kərimi kəsərkən kərtənkəlinin kəlləsini kəsdi. 4.3 saniyədə deməyə çalışdın, amma səhv dedin və xal Qubarayın texniki təmayüllü liseyinə gedir. Təbrik edirəm. Yenə də xallar.
Yenə də xallar bərabər olduğu üçün mən yanıltmacı edəcəm və bu yanıltmacı siz təkrar edəcəksiniz. Hazırsınız? Boz atın, boz torbasın, boş as başından. Apar islat gətir, yaş as başından. Təkrarlayə bilərəm. Boz atın, boz torbasın, boş as başından. Apar islat gətir, yaş as başından. Boz atın, boz torbasını... Boş as başından, apar islat gətir, yaş as başından. Boz atın, boş as başından, boş as başından. Hansınız hazırsınızsa ilk ondan başlaya bilərik. Hazırsınız? Hazıram. Eləsə, başla. Boz atın, boz torbasını boş as başından, gətir, islat gətir, yaş as başından. Bir də təkrarlayayım. Boz atın, boz torbasını boş as başından, boz atın, boz torbasını boş as başından, boz atın, boz torbasını. Tamam, bir də təkrarlamağa şans verirəm sizə, amma bu sonuncu şansdır. Boz atın, boz torbasını. Yaxşı dəyərlər. Hazırsan? Hazıram. Elə isə başla. Boz atın, boz torbasını boş as başından, gətir, islat gətir, yaş as başından. At, at. 4.44 saniyədə dediniz, amma deyə bilmədiniz. Əgər siz də düzgün şəkildə çatdıra bilməsəz, mən yenidən bir yanıltmacı deyəcəm və o yanıltmacı təkrar edəcəksiniz. Gətir islat gətirdi, yoxsa islat gətir? Apar islat gətir. Boz atın, boz torbasını. Hazırsan? Hazırsan? Başla. Boz atın, boz torbasını boş as başından, apar islat gətir, yaş as başından. 4.59 saniyədə, amma sən də düzgün şəkildə bu yanıltmacı demədin. Aha, ikiniz də eyni şəkildə dediniz, amma mən dediyim şəkildə demədiniz. Ona görə... Şığı, bəli, şığlar, yanıltmacının elə əsas məqsədi də nitq qabiliyyətini daha da yaxşılaşdırmaqdır. Hazırsınız, onda mən yeni bir yanıltmac deyəcəm. Bu, çox tanınan bir yanıltmacdır, məncə deyə bilərsiniz. Hazırsınız? Aşbazlı deyil. Mollanı əmmam eləməlimi, əmmam eləməməlimi? Bir dəqiqə, mollanı əmmam eləməlimi. Mollanı əmmam eləməlimi, əmmam eləməməlimi? Hazırsınız? Başla. Mollanı əmmam eləməlimi, əmmam eləməməlimi? 2.44 saniyədə. Dediniz... Amma səhv dediniz. İkinci hissədə səhvlərə yol ediniz. Siz də deyin yanıltmacı, əgər yenə siz də səhv desəz, artıq yeni bir yanıltmacı deyəcəm, amma səhv deməsəz, bu turun qalibi siz olarsınız. Hazırsınız? Elə isə başla. Mollanı əmmam eləməlimi, əmmam eləməlimi? Səhv. Siz də səhvdir. Əmmam eləməm. Əmmam eləməlimi, əmmam eləməm. İkincisi çaşdırır. Siz də səhv dediyiniz üçün artıq üçüncü yanıltmacı deyirəm. Artıq üçüncü yanıltmacı deyirəm. Bunu da heç əmin deyirəm, bilirsiniz mi, bilmirsiniz mi? Hazırsınız? Hazırım. Dedim, gördüm, bir bərbərdə bir bərbər, o biri bərbəri bərbərdir. Dedim, sən bərbər, bu bərbəri niyə bərbərdir? Sən dedi, bu bərbərin atası bərbər, mən bərbərin atası bərbəri vaxtı ilə bərbərdir üçün, indi mən bərbər, bu bərbəri bərbərdim. Əgər bu bərbərin atası bərbər, mən bərbərin atası bərbəri vaxtı ilə bərbərdir, indi mən bərbər, bu bərbəri bərbərdir. Bu çox uzun oldu. Demək, mümkün deyil. Biraz Bir də təkrar edirəm və bu artıq sonuncudur deməyə çalışın. Getdim, gördüm bir bərədə, bir bərbər, o biri bərbəri bərbər bəyirdir. Dedim, sən bərbər, bu bərbəri niyə bərbər bəyirdirsən? Dedi, bu bərbərin atası bərbər, mən bərbərin atası bərbəri vaxtı ilə bərbər bəyirdiyi üçün, indi mən bərbər, bu bərbəri bərbər bəyirdirəm. Əgər bu bərbərin atası bərbər, mən bərbərin atası bərbəri bərbər bəyirtməsəydi, indi mən bərbər, bu bərbəri bərbər bəyirtməzdim. Getdim, gördüm bir bərbər. Bir bərədə, bir bərbər. Bir bərbər. İlk olaraq sizdən başlayırıq. Hazırsınız? Hazıram. Elə isə başla. Getdim, gördüm bir bərədə, bir bərbər, o biri bərbər bərbər bağırdır. Dedim, sən bərbər, o bərbər niyə bərbər bəyirdirsən? Dedi, o bərbərin atası vaxtı ilə mən bərbərin atasını bərbər bağırdığı üçün, mən də bu, mən bərbər, o bərbər bərbər bağırdıram. Əgər o bərbərin atası, mən bərbər bərbər atasını bərbər bəyirtməsəydi, mən bərbər, o bərbəri bərbər bağırtmazdım. Düz dedi, səhv.
17.66 saniyədə bu yanıltmacı dediniz. Amma bəyirtmək yerinə bağırtmaq dediniz. Siz bağırtmaq dediniz. Təkrarla şansı yoxdur. Təkrarla şansı yoxdur artıq. Siz hazırsınız? Getdim gördüm bir bərbərdə bir bərbər, digər bərbərə bərbərtir. Getdim gördüm bir bərbərdə bir getdim gördüm bir bərbərdə. Getdim gördüm bir bərbərdə. Hazırsan? Bəli. Səhv başla. Getdim gördüm bir bərbərdə bir bərbər, digər bərbərə bərbərtir. Bərbər bərbərtir. Dedim ay bərbər niyə digər bərbərə bərbər bərbərtirsən dedi. Əgər mən deyə bilmirəm. Və yeni bir axırıncı məncə yanıltmac olar. Hər halda bunu deyə bilərsiniz. Asan bir yanıltmacdır. Hazırsınız? Bəli. Göy cöngə, göm göy cöngə, düm göy cöngə. Göy cöngə, göm göy cöngə. Düm göy cöngə. Göy cöngə, göm göy cöngə. Cöngə? Cöngə. Göy cöngə, göm göy cöngə, düm göy cöngə. Aha. Göy cöngə. Göm göy cöngə. Bir də göy cöngə. Göy cöngə. Göy cöngə. Göy cöngə. Bir də göy. Bir də sonuncu dəfə yavaş-yavaş təkrar edirəm. Diqqətlə qulaq alsın, bir də təkrar eləməyəcəm. Göy cöngə, göm göy cöngə, düm göy cöngə. Göy cöngə, düm göy cöngə, göm göy cöngə, düm cöngə. İlk olaraq sizdən başlayırıq. Hazırsınız? Bir dəqiqə, göy cöngə, göm göy cöngə, düm göy cöngə. Hazırsan? Səhv başla. Göy cöngə, göm göy cöngə, düm göy cöngə. Afərin, 1.41 saniyədə. Təbrik edirəm. Hazırsan? Yox. Elisa hazır ol. Göy cöngə, düm göy. Göm göy. Göm göy cöngə, düm göy cöngə. Hazırsan? Göy cöngə, düm göy cöngə. Göm göy cöngə, düm göy cöngə. Hazırsınız? Elisa, başla. Göy cöngə, düm göy cöngə, düz göy cöngə. 4.25 saniyədə və düz şəkildə və tez bir şəkildə dediyi üçün bu turumuzun da qalibi Aleksiyev və Tam Orta Məktəbinin savaşçıları oldu. Təbrik edirəm sizi. Və onlar növbəti mərhələyə keçid aldılar. Bir daha təbrik edirəm buna görə. Və siz heç məyus olmayın. Qarşıda yenə yanıltma savaşları olacaq. Yenə gəlib bu dəfə qalib ola bilərsiniz. Və əksət qalib olmaq deyil, əylənməkdir. Çox gözəl. Bu sözünə görə hətta alqışlamağa dəyər. Məncə təbrik edirəm. Və mən sizdən təsiratlarınızı almaq istəyərdim. Bölüşə bilərsiniz təsiratlarınızı. Necə fikirlərimizi? Təsirat necə bəxş elədi bu oyun sizə? Nə bəxş elədi və yəni, necə hissətdi? İnsanı biraz həyəcanlandırdı, lakin sonradan qazansa da qazanmasa da insan yedi əylənməsinə görə sevinir. Nə? Çox sağ olun. İlk öncə rəqibimi qalibiyyətinə görə təbrik edirəm. Əvvəl asan gəlir, amma burada biraz həyəcan olur. Amma məyus olmağa dəyməz. Təbii ki də məyus olmağa dəyməz. Biz də növbəti savaşlarda yeni iştirakçılarla, yeni savaşçılarla görüşmək üzrə hələlik sağ olun, sağlıqla qalın.